Azərbaycana görə İrəvanda şəkilləri yandırılan, Ukraynalara görə Rus həbsxanasında yatan Tiflisli erməni rejissoru. Ermənistanda Azərbaycanlar haqqında film çəkdiyinə görə söylən erməni rejissor. Sergey Paracanov hisslər və düşüncələri kadrların quruluşu, personajların hərəkəti ilə çatdıran, poetik metafora əsaslı öz kinosunu yaradan rejissordur. Rəsm fotoşəkillərə bənzər statik çərçivələri doldurmaq, onlara emosional semantik məzmun verməyi tamaşaçının öhdəsinə buraxan rejissoru anlayan az oldu. İllah da Narın Rəngi filmində təqdim etdiyi Sayat Novanın millətçilik və qara güruhla zəhərlənən ermənilər qəbul etmədilər. Onu təqqir belə etdilər. Paracanova erməni kinostudiyasında film belə çəkməyə qoymadılar. Onun tərəfini tutan, işlərinə layiq olduğu qiyməti verən və dünyada tanınmasında böyük əməyi keçən Sovet və Ermənistan kinoşünaslıq eliminin patriarxı professor Sabir Rizayev oldu. Amma ermənilər Azərbaycancada yazan, danışan şair Sayat Novanı yox, erməni millətçisini ekranda görmək istəyirdilər. Elə ona görə də 1969-cu ildə premyeranı fitə basan ermənilər 1965-ci ildə uydurma soyqırımın 50 illiyini qeyd edə bilmədiklərindən mərkəzi stadionda Sayat Novanın yubiley tədbirini genosid ağlaşmasına çevirdilər. 83 yaşlı Sayat Novanın kilsədəki nüfuzunu görüb erməni keşişləri ona suiqəst etmişdilər. Amma bu hər kəsin bildiyi gerçəyi bir kənara qoyub uydurma genosid yubiley ilə şairin 250 illik yubileyində onun Ağa Məhəmməd Şah Qacar tərəfindən dinini dəyişmək tələbini yerinə yetirmədiyi üçün öldürüldüyü yalanını tirajlayıb, Azərbaycanlara qarşı nifrət, aqressiya yaratdılar. Elə 1960-cı illərdə Qafanda, Zəngibasarda, İrəvanda, Vedidə və Göyçədə baş verən erməni talanları, zorakılığı bu ideoloji zəhərin ermənilər arasında yayılması ilə bağlı idi. Sergey Paracanov isə bütün bunlardan daxildən uzaq olsa da, Narın Rəngində ermənilərin Qacarın əli ilə ölən Sayat Novasını yaratdı. Amma gözü qızan erməni millətçilərinə bu az idi. Onlar Sayat Novanın dilindən siyasi şuarlar eşitmək istəyirdilər. Paracanov sərt tənqidlərə məruz qaldı. O, pornografiya və mistisizmdə ittiham olundu. Rəsmlər Paracanovu Sayat Novanın obrazını köbut şəkildə təhrif etməkdə günahlandırıb və onun adının çıxarılmasını tələb edirlər. Nəticədə film yeni Narın Rəngi adını alır. Bundan sonra filmin yalnız Ermənistan ərazisində yayılmasına rəsmi icazə verilir. Siz mənim qızımsınız. Şuş! Göyçək Mahviyə aşıq oldu. O gəncdir, ancaq yoxsuldur. Tanrı ona da, sənin qızına da gözəllik bəxş edir. Film daha sonra Yutkeviç tərəfindən redaktə edilmiş versiyada Ümumittifaq prokatına buraxıldı və bu, müəllif tərəfindən mənfi qiymətləndirildi. Paracanov filmlərində bütün mənfi qəhrəman hökmdarlarını Şah Abbasın rəssamların çəkdiyi təsvirində verdiyi bu, onun erməni xislətindən daha çox doğulub böyüdüyü Tiflis mühiti ilə bağlıdır. Tiflisdə Şah Abbas, Nadir Şah, Şah Qacar, amansız düşmən obrazı kimin bu gün də yaddaşlarda, folklorda yaşayır. Paracanovun son böyük və ona ağla sığmaz şöhrət gətirən işi Aşıq Qərib filmi oldu. Bu filmin ərsiyə gəlməsinə səbəb 1980-ci illərin ortalarında Paracanovun soyqırım haqqında filmin premyerasına İrəvana dəvət olunması əhvalatı olub. Ermənilərin millətçilik xəstəliyini görən rejissor mən sevgi ilə qalib gələcəyim sözlərini deyir. Qırmızı qana boyanmış çayların axdığı filmə baxan Paracanov bu qırmızı boyalı suları öz filmində məhəbbət simvoluna çevirəcəkdi. Genosidin təbliği üçün dünya ekranlarına getməli olan bu filmi Paracanov premyera vaxtı milli rüsvayçılıq adlandıraraq esseri kino aləmində öz nüfuzundan istifadə edib onu dünyaya çıxmasına mane oldu. İrəvanda rəsmi səviyyədə onu düşmən elan etdi. Birinci katib Demirçiyan səviyyəsində genosidə həsr olunan filmin öz nüfuzundan istifadə edib dünya ekranlarına çıxmasına imkan verməyən Paracanova İrəvanda film çəkmək qadağan olundu. Paracanov isə müxbirin bəs hansı film üzərində işləyəcəksiz sualına verdiyi cavab bütün Ermənistana od qoydu. Pirosmani haqqında bir film üzərində işləyəcəm. Bu filmi İngiltərə kraliçası sifariş edib.
O Pirosmanın gürcü, yoxsa erməni olması ilə çox maraqlanır. Çünki burada İrəvanda məni inandırmağa çalışırlar ki, Pirosmanı ermənidir. Bu isteza İrəvanda Paracanovu düşmən elan etməyə yetərli idi. 1988-ci ildə İrəvan küçələrində Miyatsun mitingləri keçirənlər Paracanovun Şəki və Bakıda film çəkdiyini eşidən kimi fotolarını yandırmağa başladılar. Açıq nifrət aksiyası keçirildi. Bir ermənin Azərbaycan nağılını ekranlaşdırması Ermənistan üçün qəbul olunmaz idi. Rejissora qarşı çirkli kampaniyalar başladı. Onun başında məşhur ziyalılar kino xadimləri dururdu. Üstəlik Azərbaycanda çəkiliş etməsi, Azərbaycan dilində səsləndirməsi, filmdə Azərbaycan musiqisinin olması bu nifrət kampaniyasını daha da genişləndirdi. Sevir? Sevmir? Sevir? Sevmir? Sevir? Sevmir? Ermənilər 1915-ci ildə Türk paşalarında, Sumqayıt uydurmasında unudub keçdilər Paracanova qarşı mübarizə aparmağa. Filmin premyerasında Paracanov Aşıq Qəribi öz vəsiyyəti adlandırıb onu erməni rejissoru və azərbaycanlı bəstəkar Cavanşir Quliyevin birgə məhsul olduğunu qeyd etdi. Cavanşir Quliyevə qədər filmin bəstəkarı Tertirian olmalıymış. O tacik musiqisi əsasında bir neçə fraqment bəstələyir. Paracanov onu qovur. Cavanşir Quliyev Paracanova Alim Qasımovu dinləməyi təklif edir. Onu eşidən rejissor tapıldı, nağıllardan gələn səsdir, deyir. Cavanşir Quliyevin musiqisi filmi Yolun və Sərkərdanın Şən Cəsarət nəğməsinə çevirdi. Musiqi itayətli görünən bir nağılda partlayış yaradıb, ona fərqli baxmağa məcbur etdi. Bakıda rejissor Aşıq Qərib filmindən yaratmaq istədiyi nağıl qəhrəmanlarının karnavalın elementlərinin və obrazlarını gördü. Şəhərin memarlığı, təbiəti və mühiti qərib nağılının ahəngində ifadə olunurdu. Azərbaycan poeziyasının əsas leitmotivini təşkil edən sevginin gücünü görən Paracanov dastanı Lermontovun poemasının mahiyyətini dərk edə bildi. Məhz bu filmdə rejissor Azərbaycan mədəniyyətinə xas karnaval estetikası, meydan teatrı plastikası, poetikasının bütün gücünü göstərdiyi üçün İrəvanda nifrətə, qəzəbə səbəb oldu. Növbəti ittiham və lənət dalğası Paracanovun üzərinə gəldi. Film şərq motivləri əsasında çəkilib, şərq memarlığında. Mavi Orta Asiya memarlığından imtina etdik. Biz Bakıda natur axtardıq. Tapıldı. Bakıda da biz heyratamiz bir bəstəkar tapdıq, Cavanşir Quliyevi. Bu millikdə kino üçün heyratamiz tapıntıdır. Bakıdandı, olduqca populyardır. Müasir musiqini sevir və müasir plastik musiqi yaradır. Ekranlarda musiqi yaradır. Amma mənə arxaizm, heyratamiz arxaizm lazım idi. Muğamlar, aşıq mahnıları, beləliklə bəstəkarım Cavanşir Quliyev oldu. Təəccüblü dərəcədə çevik və qısa müddətdə. Sadəcə bilirsiniz, ən qısa müddətdə. Bəstəkarın öz üzərinə götürə biləcəyi qısa müddətdə. S muğamami, yaşuqskimi pesnimi i vot kompozitori moi. Bizə zəngin bir lent uzunluğu gətirdi. 2000 metr. Bu metr fasilə olmadan. 1 metr fasilə olmadan. O belə bir yüklə gəldi. Çox maraqlı, şərq, zərif, incə, nəcib və inanılmaz musiqidir. Cavanşir Quliyevin musiqisi heyratamizdir. İzləyicinin diqqətini və xüsusi qavrayışını xüsusi layiqdir. İlk növbədə ekrandan istəyirəm, bəstəkara təşəkkür edim. Muzika Cavanşir Quliyeva udivitelna. Yana zaslužuje osobovo vnimanie u zritelja i osobovo vasprijatie. Bizim film çox beynəlmələrdir. Əsas odur ki, Marcello Mastroianni bugün bunu hiss etdi. Bu günlərdə bir növ ixtişaşlar və bəzi heyrətamiz qarışıqlıq baş verir. Mən erməniyəm, xristiyanım. Müsəlmanın bir gəlinə başlıq almaq adı ilə döngələrdən və çətinliklərdən keçən gənc haqqında film çəkirəm. O toyuna öz hikmətini, gözəlliyini və cəsarətini gətirdi. Və onun xurcunu hələ də boş idi. Boş torba ilə geri qayıdı. Bu, müsəlmanlıq haqqında böyük bir pritçadır. Qatori praşol çiriz peripetiyi во имя того, чтобы выкупить свою невесту. И на свадьбу он принес свою мудрость, красоту и мужество.
Lana Golduberidze kimi dostlarıma təşəkkür edirəm. Materialı dublaj edərkən mən personajları Azərbaycanlı aktyorlarla səsləndirmişəm. Şərq Britçasını Azərbaycan dilinin avazı ilə çatdırırlar. Что озвучиваю материал, я озвучивал героев азербайджанскими актерами. Притча восточная и азербайджанцы своим шрифтом. Musiqisiyle Cavanşir Quliyev mənə ballada yaratmağa kömək etdi. Bir gənc haqqında bu pritça, film ürəklərə yol tapmalıdır. Cavanşir Quliyev xatirələrində danışır ki, Tiflisdə filmin montajı vaxtı Paracanova İrəvandan genosid haqqında yeni çap olmuş kitab gətirəndə o kitabı zibilliyə tulluyub, mənə belə kitablar gətirməyin deyə çağırmışdı. Film artıq çəkiliş dönəmində səs salmışdı. Marcello Mastroianni filmə görə Tiflisə gəlib, yarımçıq işi Cannes festivalına təqdim etməyə xahiş edir. Bu, Azərbaycan dastanının məzmununa vurulmuşdu. 1988-ci ildə Moskvada kino evində filmin premierasına Paracanov çiyninə xalça salıb səhniyə çıxdı və elan etdi ki, bu, Azərbaycanlı xanımın toxuduğu Qarabağ xalçasıdır və o, Qarabağın Ermənistana birləşdirilməsinə həsr olunan mitinglərin əleyhinədir. 1988-89-cu illərdə İrəvanda Tiflis ermənisinin xəyanəti mövzusunda nifrət aksiyaları təşkil olundu. Genosid haqqında filmə itiraz edən, erməni xəstəliyinə gülən Paracanovun Aşıq Qərib filminə görə şəkillərini yandıran mədəniyyət xadimləri illər sonra onun İrəvanda muzeyini açıb dahi kimi vəsf edəcəkdilər. Əslində Paracanov bu erməni qara güruhunda və onların mitinglərinə öz kinosu boyda ustalıqla cavab verib. Özünü vacib sayan, genələn 100 hindi quşu çöllükdə dolanır. Amma nə onların başçıları, nə özləri hara getdiklərini bilmirlər. Paracanov da erməni idi. Və nə qədər də sülh, məhəbbəti təbliğ etsə də, saxtakar erməni xəstəliyinə yoluxmuşdu. Aşıq Qərib dastanını müsəlman, Türkiyəyə aid dastan kimi hər yerdə təqdim edən rejissor, onun əsl müəllifi olan Azərbaycanlıların adını az çəkir. Amma uşaq ikən sevərək dinlədiyi bu məhəbbət dastanını məhz şirin Tiflis ləhcəli Azərbaycan dilində eşitmişdi. Ermənilərin baskısından mı, millətçiliklərindən mi qorxub, geyimləri Kürd, əsasən də Yezidlərin üslubunda verməklə Azərbaycan izini örtmək istəyirdi. Amma möhtəşəm dil, musiqi və bir də motivin özü filmdə Azərbaycan günəşinin parlaqlığını söndürə bilmədi. 1989-cu ildə Paracanov bu sözləri dedi. Mən Tiflisin Mıtsasminda məhəlləsindən olan erməniyəm. Aşıq Qərib mənim yolum, tarix cəmdir. Səsim isə Alim Qasımovun səsidir. Bütün bunları vəsiyyət kimi sizə bəxş edirəm. Aşıq Qərib filmi bir neçə böyük nüfuzlu festivallara yollandı. Mükafatlar qazandı. Sona Arsenyan Paracanovun Ermənistanın mədəni kodunun bir hissəsi olub-olmaması barədə deyir. Paracanovun erməni rejissor olduğunu deyəndə mən həmişə soruşuram. O Tiflisdən anadan olub, Moskvada təhsil alıb, Ukraynada işləyib. Onu məşhur eləyən Qutsulca Unudulmuş Əcdadların Kölgələri filmi olub. Ermənistanda onu sevmədilər, onun ciddilər. Tiflisə qayıtdı, sonuncu filmlərini çəkdi. Çox çətin taliyə yaşadı. Paracanovu təqlid etməyə çalışan tələbələr var. Amma erməni kino məktəbi yoxdur. Biz bir növ erməni geni haqqında danışmağa xoşlayırıq. Hansı ki, harda erməni yaşayırsa, orada özünü göstərir. İstənilən halda. Paracanov bütün dünya mədəniyyətinin irsi ilə qarşılıqlı əlaqədə olub və bir dahi kimi o da bütün dünyaya məxsusdur. Sona Arsenyan deyir. Aşıq Qərib Mixail Yurevich Lermontovun versiyasında bizə məlum olan eyni adlı Azərbaycan dastanının kino adaptasiyasıdır. Paracanov üçün hansısa əfsanənin bir dövrlə bağlı olmaması və Azərbaycan folklorunun elementlərindən zəngin çaları yeni, müstəqil, amma eyni ruhda əsər yaratmağa imkan verdi. Filmdə hiperbolik vurğular və qabaran elementlərin çoxluğu, dastan yaradıcılığı, Azərbaycan meydan tamaşası eyni zamanda qara göz, kilim arası oyunlarının ümumi platformasına uyuşmuş şəkildə təqdim edilməklə Aşıq Qərib poetikasının ekran həllini mükəmməl edir. Lermontov kimi Paracanov da Aşıq Qəribi uşaq vaxtı Azərbaycan dastanı kimi dinləmişdi. Ekran həlli verdiyi ədəbi material böyük rus şairinin əsəri olsa da, mahiyyət, element zənginliyi baxımından Azərbaycan dastanıdır. Filmdə rejissor Azərbaycan xalçalarının, el sənətinin rəng kompozisiya quruluşunu, Bakının, Şəkinin, bütün Azərbaycanın rənglərinin məzmunun bədii ifadəsini gücləndirmək üçün istifadə edir. Aşıq Qəribin Azərbaycan dilində səsləndirilməsinə etiraz edənlərə
səssiz kinomu çəkməliydin cavabını verməsi Paracanovun təkcə özünü müdafiəsi deyil. Azərbaycan dili olmadığı təqdirdə bu filmə elə səssiz baxmalı olduğuna açıq iham idi. Paracanovun poetikası vizual cəhətdən kamil olduğu üçün səs müşayiəti onun bədii gücünü tamamlayır. Bəzi epizodlarda aktyorlar danışmır. Alim Qasımovun ifası onların əvəzinə bütün ədəbi yükü tamaşaçıya daşıyır. Sözdən, ədəbiyyatdan qaçan rejissor fikrini rənglər və musiqi ilə çatdırmağa üstünlük verir. Aşıq Qərib filmi boyu qırmızı və ağ bir-birindən ayrılmaz görünür. Rejissor həyatla ölümün bərabərliyini buradakı rəng həmrəyliyi ilə əks etdirir. Aşıq Qərib ölüm ayağında olan qoca aşığın üzünə narın suyunu damcılladır. Bu bitən ömrün son damcılarıdır. Əlvan geyimlər ağ kəfənlə əvəzlənir. Qəbrə qoyulan qoca aşığın başına qırmızı parça örtən qərib, həyat işarəsi olan qırmızının sənət həyatının əbədi yaşarlıq simvolu ilə son ehtiramını bildirir. Qoca aşıq dünyadan getsə də, həm də yaşamaq hüququ qazanır. Bu səhnədə dəvələrin rəng dəyişimi, ölən aşığa atılan kuklalar, Alim Qasımovun ifasında səslənən Aşıq Ələsgərin çəkməyə dairə xoş gəldin ifadəsi, ümumi kompozisiyanı bədii cəhətdən gücləndirir, emosional təsirini qüvvətləndirir. Paracanov dastanlarımızın struktur quruluşunda olan keçidlərlə verilən rənglərlə biz Azərbaycan xalq əsərinin ekran işini vəsiyyət kimi bəşəriyyətə və Azərbaycan mədəniyyəti ilə daim qidalanan, ruh alan, amma öz adına çıxıb xəyanət edən öz soydaşlarına vəsiyyət kimi təqdim etdi. Bu il 100 yaşı olan rejissorun münaqişənin qızğın vaxtı bu filmi çəkməklə öz soydaşlarını az da olsa ağıllandırmaq istəyirdi. Amma onlar bunu və bütövlükdə Paracanovu anlayacaq zövqdə ağılda deyirlər. Rejissorun şərəfinə muzey açıb filmlər çəksələr də onun əsas mesajını anlaya bilmədilər. Məhəbbətlə yaşamaq əvəzinə müharibə, aqressiya ilə yaşadılar və hələ də yaşamaqla davam edirlər. 1988-ci ildə Qərbi Azərbaycanda ermənilər soydaşlarımıza qarşı deportasiyanı ən şiddətli tərzdə həyata keçirdi. Qarabağ iddiası ilə Azərbaycana qarşı açıq savaşa qalxan ermənilər Bakıda, Gəncədə və ölkənin digər şəhərlərində özlərini rahat hiss edirdilər. Ermənistan SSR-də isə artıq Azərbaycanlı qalmamışdı. Ən amansız qəddarlıqla, talan, soyğunçuluq və təhqirlərlə öz doğma yurtlarından qovulmuşdular. Bakıda Ermənistanın bu əməllərinə, Moskvanın Azərbaycanların taliyinə, biganəliyinə etiraz mitingləri keçirilirdi. Bu qaynar dönəmdə İrəvanda ermənilər məscidlərimizi dağıdanda, yandıranda, erməni rejissor Bakıda, Şəkidə rahatlıqla bədii filmin çəkilişlərini aparır, Azərbaycanın sənət adamları, qurumlar, sadə insanlar ona kömək edirdi. Azərbaycan xalqının ucalığı elə bu məqamdadır. Sənətə, mədəni dəyərlərə önəm verməklə bərabər, düşmənliyi də açıq meydanda, silahlı şəxsləyidir. Xainliklə, acığını abidədən və ya kimsəsiz uşaqdan, qocadan çıxmır. Paracanovun sevgi haqqında bu filmi məhz Azərbaycanların sevgiyə, ədəbiyyata, incə sənətə olan münasibətinin avuhavasında yarandı deyə uğurlu oldu. Aşıq Qəribin İrəvanda Göy Məsciddə olan çəkilişləri isə azğın erməni millətçilərin əlindən gizli aparılırdı. Elə bu çəkilişlərin texniki səviyyəsindən bugün də aydın görünür. Fərqimiz göz önündədir. Paracanov Tiflisdə, Azərbaycanlı və Gürcülərin bərabər yaşadığı məhəllədə doğulub böyüməsəydi, belə miqyasda rejissor və sənətkar ola bilməzdi. Erməni xəstəliyi onu da vandala, mədəniyyət talancısına çevirəcəkdi.